Baş Xəbər qəzetinin baş redaktoru politoloq Aydın Quliyev öz Facebook səhifəsində son günlər xalq artisti Ağadadaş Ağayev ətrafında yaşanan hadisələrlə bağlı maraqlı paylaşım edib. Aydın Quliyev yazır. Onun faciəsi balta tullamaqdan çox baltanı tullayandan sonra cəmiyyətin baş verənlərə reaksiyası oldu. İndi hər yetirən əlinə bir balta alıb sanki onu vurmaq istəyir. Axranik yaddan çıxır. Ağadadaşa elə gəlir ki, bütün millət onun üstünə yeriyir. Hamı elə bilir ki, cüya onun hədəfi Ağadadaşdır. Əslində isə nə Ağadadaş haqlıdır, nə də cüya onun üstünə yeridiyini yamsıyanlar. Çoxlarının içində səbəbi hər kəsin ancaq özünə məlum olan bir aqressiya var və acıqlarını Ağadadaş üstünə tökürlər. Amma və lakin Ağadadaş narahat olmaya da bilər. Çünki millət onun üstünə yerimir. Sadəcə onun üstünə yerimiş kimi görünmək istəyir. Hədəfləri başqadır. Bütün millət onun üstünə niyə də yerisin ki? Adam ofisində çalışan qadının arxasını tumarlamadı. Xalq artisti adı alandan sonra dövlətin hədiyyə etdiyi evi özünə və itinə qardirov eləmədi ki. Təbii ki, Ağadadaşın da öz günahları var. Sənətin zirvəsinə yüksəldi. Fəxri ad aldı, onun başqa uğurlarını sadalamaq istəmirəm. Ağadadaşın günahı odur ki, bütün həyatı boyu ancaq öz sənətinin zirvəsinə yüksəlmək barədə düşündü. Fərqinə varmadı ki, bundan da ötrə şeylər var. Bədbəxtlik onda oldu ki, Ağadadaş əsl vətəndaş zirvəsini fəth etməyə çalışmadı. Vətənpərvər, təməyyüzsüz vətəndaş zirvəsində olmağa can atmadı. Mən onu erməni müğənnisi Kim Kardashianla müqayisə etməyə qıymaram, çünki özümüzünküdür, Kardashiansa düşmənimizdir. Ağadadaş ancaq sənət müstəvisində cəmiyyətin sevimlisi olmağa çalışdı. Geniş və sənətə dəxli olmayan məsələlərdə insanların sevimlisi olmağa isə can atmadı. Onu unutdu, bilmədi ki, bu sənət pərəstişarlarının sevimlisi olmaqdan çox üstün. Məşhur gürcü müğənnisi Vaxtan Qabisin, yəqin ki, tanıyırsın. Məşhur Vinogradnaya Kostişka mahnısının müəllifi. 2008-ci ildə Rusiya Gürcüstana təcavüz edəndə Rusiyanın SSR-nin mükafatlarından imtina elədi. Sənətkar kimi yox, vətəndaş kimi öz etirazını belə ifadə elədi. Allah Puqaçovanı da yəqin ki, yaxşı tanıyırsınız. Milyon Rozanın şah rozası. Ukraynaya Rusiya təcavüzü başlayanda hər şeyi itirə biləcəyini gözünə alaraq çox şeylərdən imtina etdi. Nə Vaxtanqın, nə də Allahın jestlərinə qiymət vermək kimi bir fikrim yoxdur. Hərənin bir fikri ola bilər, bu ayrı mövzudur. Söhbət cəsarətli vətəndaş mövqeyinə və şəxsi iradədən gedir. Təəssüf ki, Ağadadaşın bütün sənət və vətəndaş karyerası boyu vətəndaşlıq mövqeyi və şəxsi iradəsinin təcəssümü olan bizcə belə addımını görmədi. O, cəsarətli vətəndaş kimi sevilməyə yox, ancaq onu maliyyələşdirən sponsorun xoşuna gələn müğənni olmağa çalışdı. Vəssalam. İnanın ki, onun bircə dənə belə jesti olsaydı, bugün millət hamılıqla onun üstünə düşməzdi. Düşsəydi də onun xeyli saydada müdafiəçiləri tapılardı. Ancaq Ağadadaş təşləndi. Dahilərdən birinin sözüdür. Üstündə yeriniz torpağı incitməyin ki, bir gün onun altında yatacaqsınız. Ağadadaş tək özünü düşünərək getdiyi üçün buraxdığı səhvə görə cəmiyyətdən dəstək görmədi. Yoxsa o nə böyük qəbahət eləmişdi ki, əsəbləşib ya əsəbləşdirdə balta tuğuyub. Azmı əsəbləşərək insan kütləsinə bomba atanlar, avtomat darağını boşaldanlar. Məncə Ağadadaşın baltasından da yazmaq daha yetər. Gözlədim ki, hər kəs ürəyini boşaldıb qurtarsın. İndi onun necə deyərlər, baltasından ibrət götürmək zamanıdır. Demirəm ki, heç vaxt əsəbləşməyək. Onu bacarsaq çox yaxşı olar. Ancaq hər şey mümkündür. Bir gün əsəblərimizi bizi üstələyə biləcək an üçün hazır olmalıyıq. Peşənin, sənətin zirvəsinə yüksəlməkdən öncə vətəndaşlıq zirvəsinə çıxmaq daha vacib.